izləyicilərim, sizə Zabraqda, birinci Zabraqda, təzə məhəllədə, Milyonərə Məhəlləsi elimizdə də, sot yarım torpağın içində yerləşən, üç otaqlı, bu gözəl qoşa kubik evimizdə tərcüm edirəm. Əzizlərim, gördüyünüz kimi, ev kürsüyü, yerdən yerkaş kürsüyü. Padvalı var, padvala xod var. Bu evin dəhlizi. Bu mətbəx. Bu bir yataq otağı. Bu böyük ailə yataq otağı. Bu isə qonaq otağı. Əzizlərim, evin qiyməti 55 min manatdır. Real alıcı üçün razılaşma eləyə sərfini alacaq. Kim alsa Allah verməyəcək.